Bugün səhər saatlarında Samux rayonunun Eldar zonasına dolu yağıb. Kənd təsərrüfatına ziyan deyib. Axşam saatlarında rayon ərazisində güclü küləyin başlaması nəticəsində isə bəzi yaşayış məntəqələrində elektrik enerjisinin verilişi kəsilib. Samux elektrik şəbəkəsindən verilən məlumata görə rayonun ən ucqar yaşayış məntəqəsi Burunqovaq kəndində daha çox fəsadlar olub. Ötən gün axşam saatlarından Şəmkirdə başlayan güclü küləy nəticəsində də elektrik naqilləri sıradan çıxıb, 10 kəndə elektrik enerjisinin verilişində fasilə yaranıb, amma qısa müddətdə problem aradan qaldırılıb. Bugün səhər isə rayonun dağ kəndlərinə güclü dolu yağıb.